Mən bir də bir şey deyim yadımdan çıxmamış. Kitabınızın başında bax, görürsünüz orada yazıb qrammatik cəhətdən cümlə üzvlərlə bağlı olmayan sözlər. Görürsünüz böyük hərflərlə yazıb. Onu yadınızda saxlayın. Bu qrammatik cəhətdən cümlə üzvlərlə bağlı olmayan sözlər deyəndə nə başa düşürük? Xitab ara sözlər. Başqa köməkçinin tıxsələrini falan da ora qatmayın. Sizdən cümlədə soruşacaq ki, qrammatik cəhətdən cümlə üzvlərlə bağlı olmayan sözlər işlənir hansı cümlədə? Nə axtarırıq? Daha orada ədaat, nə bilim, nida, qoşma, belə şeylər götürmürük. Onlar da əslində, belə biraz dərindən düşünsək, onlar da qrammatik cəhətdən cümlə üzvlərlə bağlanmır. Yəni, sintaktik əlaqə baxımından. Amma sintaksin termini olaraq, qrammatik cəhətdən cümlə üzvlərlə bağlı olmayan sözlər dedikdə, xitab ara sözləri başa düşür. Və bizdən də o termini yazıb soruşanda ki, qrammatik cəhətdən cümlə üzvlərlə bağlı olmayan sözlər hansı cümlədə işlənib, nə axtarırıq? Xitab ara sözlər. Başqa bir şey əl vurmur. Xitablar bir də bax, belə bir şey var. İndi bir dənə xitab işlədək, deyirik ki, oğul, sözlərimə yaxşı qulaq as. İndi xitab burada hansıdır? Oğul sözü, düzdür. Hansı halda dediyimiz kimi, adlı halda. Mübtədiyə bənziyirmi? Bənziyir. Amma məsələ nədir? Xitablar forma itibarilə həmişə üçüncü şəxs olur. Bax, oğul sözündən nə deyirik? O, düzdür, üçüncü şəxsdən. Xitab həmişə üçüncü şəxs olur. Məzmun itibarilə ikinci şəxs də, forma itibarilə üçüncü şəxs də. Biz niyə deyirik məzmun itibarilə ikinci şəxs də? Biz heç vaxt, biz üçüncü şəxsə müraciət eləmirik. Həmişə ikinci şəxsə müraciət eləyirik. Gözümüz birinci şəxsə ayırırıq, qarşımıza dayanan adam ikinci şəxsə ayırır. Və ona müraciət eləyirik. Deyirik ki, tutaq ki, filan kəs, filan şeyi filan elə. Düzdür. Qarşımızdakı o filan kəs ikinci şəxs də, ona sən deyirik. Sonra deyirik ki, məsələn, deyirəm, Əli, kitabı mənə ver. Əli deyir ki, başa düşmədim. Deyirəm, sən, tutaq ki, sən kitabı mənə ver. Əli də artıq sən deyirəmmi? Deməli, ikinci şəxs də əslində o. Amma kitabların özlərinin sən şəxslərdir. Üçüncü şəxs. Forma etibarilə üçüncü, məzmun etibarilə ikinci şəxsdədir. Və xitabla mübtədanın oxşarlığı olduğu kimi fərqləri də var. Fərqləri nədir? Xəbərlə birinci növbədə uzlaşmır. Və ona görə deyil, qrammatik cəhətdən cümlə üzvlərlə bağlı olmayacaq. Bax, qulaq az nə et? Kimsən? Da oğul sözünlə xəbər uzlaşmır. Amma mübtədə uzlaşır. Üstü şəxsə görə, kəmiyyətə görə uzlaşır müddədə. Başqa bir şey, məsələn, ifadə vasitələrində fərqliliklər var. Xitablar, demək olar ki, müddədən ifadə vasitələri eynidir. Fərqli olan nədir? Bax, xitab ifadə oluna bilməz. Şəxsə vəzirlərlə, başqa, bir də məsdərlərlə, məsdər-məsdər tərkiblərlə. Bax, bunlar müddədə də var ifadə vasitəsi kimi. Mübtədə, məsələn, məhdərlə ifadə olana bilər. Deyək ki, məsələn, oxumaq, nə biləmi, arzum idi. Nə, oxumaq, düzdür. Amma oxumağa gəlin müraciət eləyək, görə, ə, oxumaq. Nə biləmi, neyinə? Olmaz. Deməli, məhdər xitab olmur. Şəxsə vəzinəyəcə xitab olurmu? Qarşımızdakinə sən deyirik, amma ay sən, filan şeyi mənə ver demirik. Ay sən. Müraciət deyil. Bu iki şey ilə ifadə olunabilir. Bəs bəzən düşür. Deyir ki, xitablar həm feili, həm ismi birləşmə ilə ifadə olunabilər. Feili birləşmə ilə, məsələn, məsləri yazdım. Onsuz da feili bağlama başqa bir şey olmaz. Yadınızdadır. Feili bağlamanın adı belində zərfli olur həmişə. Başqa heç nə olmur. Feili sifət amma xitab olur. Məsələn, tutaq ki, mən Neymətə müraciət edirəm. Deyirəm ki, və məsələn, arxada oturan, qabağa bax. El arasında səhəb elə demirlər, eynəyəmə, narahat olma. Arxada oturan nədir? Feili sifətdir, düzdür. Feili sifət tərkibi daha doğrusu. Feili sifət tərkibi görür ki, müraciət kimi işlənə bilir. Deməli, feili birləşmə ilə də ifadə oluna bilər, ismi birləşmə ilə də ifadə oluna bilər. Məsələn, Azərbaycan əsgəri möhkəm dayan. Azərbaycan əsgəri nəyə səhəndi növdür? İkinci növ təhəni sözləşməsidir. Deməli, ismi birləşmə və feili birləşmə xitab ola bilər.
Feili birləşmələrdən bircə dənə feil sifət təkmi. Hə, bir də bir şey deyim. Quruluş baxımından. Neçə cür olur xitablar? Eyni müddətdə da nə cür idi? 2 cür. Düzəltmə nə tər olur? Düzəltmə olur da. Baxın, sintaksisdə düzəltmə anlayışı yoxdur. Sintaktik var. Deməli, sadə mürəkkəb. Sadə xitab bu şəkildə, mürəkkəb xitablarda 2 və daha artıq sözlərin ibarət olur. Burada məsələn ola bilər ki, ey, ay, bu kimi sözlərdən də istifadə olsun. Məsələn, desin ki, bura yazsın ki, ay oğul. Bu mürəkkəb olur, sadə. Yenə sadə, çünki burada nida işlənib. Nidanın da elə bir leksik mənası yoxdur. Bir də belə bir şey var. Müstəqil şəkildə bəs nidalar xitab ola bilərmi? Ola bilərmi? Olar. Ey, sözlərimi dinlə. Bu şəkildə. Baxın, bir duruş işarəsi necə olar sizdə? Cümlənin əvvəlində gələndə xitabdan sonra vergül, ortasında gələndə hər iki tərəfində vergül, sonunda gələndə özdən əvvəl vergül. Bu standart bir şeydir, amma bir dənə bir şey yadda saxlayın, bax, ara sözdən fərqli. Biz xitablardan cümlənin əvvəlində gələndə nida da qoya bilirik. Amma ara sözlərdə belə bir şey yoxdur. Yəni, xitabla ara sözünün duruş işarəsi fərqi varmı? Yeganə fərqi budur. Nida ilə moda sözlərdə bu fərq var idi. Yadınızdadır, düz deyək. Nidada da deyirdik ki, cümlənin əvvəlində gəlir, özdən sonra nida işarəsi də qoyula bilər, vergül də qoyula bilər. Amma moda sözlərdə cümlənin əvvəlində gəlir, özdən sonra vergül qoyuldu ancaq. Eyni şeydir, xitabda da ara sözlərlə fərqi var. Belə, ara sözləri də biz ara sözlər də, bax, ara sözlər moda sözlərin elə bil ki, biraz daha böyük variantıdır da, belə deyək. Ara söz İfadə vasitəsi əsas nədir? İfadə vasitəsi əsas modal sözlərdir. Bütün modal sözlər, bax, bir cümlə həmişə beynimizdə dolaşır. Görəm bu nə demək. Deyirik ki, bütün modal sözlər hamısı cümlədə ara söz olur. Amma bütün ara sözlərin hamısı modal söz deyil. Niyə belə deyirik? Bax, məsələn, biz əlbəttə şübhəsiz, şəksiz, sözsüz, nə bilim, görünür, deyəsən, olmaya... Bunları biz modal söz kimi də görürük, ara söz kimi də görürük. Amma bəzən elə olur ki, elə sözlər var, biz ona modal söz demirik. Məsələn, yazıram ki, Əlinin fikrincə o gec gələcək. Üzür. Əlinin fikrincə burada nədir? Ara söz. Bu modal sözdür mü? Belə şey vardı, Əlinin fikrincə vardı kitabda. Modal söz deyil. Bu ara sözdür artıq. Modal söz deyil. Bax, bu tiplər var ki, konkret adlar. Məsələn, deyir ki, mənim düşüncəmə görə. Mənim düşüncəmə görə. Görsə, ara sözdür. Belə bir şey yox idi. Və yaxud da məsələn, deyir ki, atalar demişkən. Atalar demişkən. Əbrimdən atalar söz işlədirik. Böyün sözünə baxmayan, böyrə-böyrə qalır. Atalar demişkən orada nədir? Ara söz. Ara sözdür, amma modal deyil. Modal deyil. Ara sözlər, mənə növlərini əzbər öyrənirik, təbii ki, onsuz da modallarda öyrənmişdik. Demək olar ki, eyni şeydir, bir-iki dənə ad dəyişməsi var, filan var, olar şeydir. Duruq işarəsi necədir ara sözlərin? Cümlənin əvvəlində gələndə, yəni özündən sonra vergül, sonda gələrsə, özündən əvvəl vergül, ortada hər iki tərəfdə, bu elə bir şey deyil. Bir də söz formasında, cümlə formasında ara sözlər var. Bax, məsələn, bu necədir, görünə formasındadır. Söz birləşməsi. Amma məsələn, desəm ki, düzdür. O, gəlməyəcək. Nə formasında? Axıq, dırdırı da var yanında. Düzdür, biz ayırmırıq, ay şəkilçiyə. Ya, bunu üstdən xətt çəkməyəm, siz çaşdırmaz. Modal sözlərdə belə bir şey, ara sözlərdə belə bir şey eləmir, şəkilçiyə. Amma forma baxımından oxşuyur da cümləyə, düzdür. Elə ki, bunu biz başqa bir nitq səsi kimi, söz kimi düşünsək, məsələn, desəm ki, danışdıqlarım düzdür. Nə olar? Xəbər. Deməli, bu xəbər formasında. Və yaxud da görünür sözü. Görünür, o gec gələcək. Görünür. Bəli, cümlə. Xəbər formasında da. Cümlə formasında, cümlə formasında deyirik də. Xəbər formasında olanlara cümlə formasında deyirik. Yadınızda saxlayın. Bir də söz formasında düzü. Məsələn, deyirik ki,
düzü ona inanmıram. Düzü nə formasında? Söz formasında. Deməli, söz birləşməsi formasında, cümlə formasında, söz formasında olan ara sözlərə rast gələ bilərik. İfadə vasitələri də yenə deyirəm. Əsas modal sözlər, bir də bəzi əsas nitqisələrinə aid sözlərin yanında hər hansı bir söz işlətməyin. Əsas nitqisələr də, yəni ara sözlərin ifadə vasitəsi ola bilir. Bu şəkildə bax burada yazılmış. Görürsən, əli əsas nitqisəsi ismi. Belə, bu qədər ara sözlərdən olsun. Test olarak.